Prezident İlham Əliyevin müvafiq fərmanına uyğun olaraq Azərİşıq Açıq Səhmdar Cəmiyyəti işğaldan azad edilmiş ərazilərdə xüsusi dövlət əhəmiyyətli binaların elektrik enerjisi ilə təchizatına Azərİşıq Qarağaqda layihəsi çərçivəsində həyata keçirir. Hazırda cəbhəboyu bölgələrdə düşmənin mülki obyektləri hədəf alması nəticəsində dəyən zərər aradan qaldırılır və bərpa işləri yerinə yetirilir. Azad olunan ərazilərdə yeni güc mərkəzlərinin yaradılması, ən müasir texnologiyalardan elektron tipli relə mühafizəsi və avtomatika sistemlərini Məsafədən dispetser idarəetmə sistemini tətbiq etməklə 110, 35 və 0.4 kilovoltluq şəbəkələrin yaradılması, həmin layihələrin mərhələli şəkildə həyata keçirilməsi nəzərdə tutulub. Lakin bu layihələr yerinə yetirilənədək Azərİşıq Açıq Səhmdar Cəmiyyəti işğaldan azad edilmiş ərazilərdə xüsusi əhəmiyyət kəsb edən dövlət əhəmiyyətli binaların müvəqqəti elektrik təchizatının təmin olunması üçün təxirəsalınmaz tədbirlər görür. Artıq Cəbrayıl şəhərində və Hadrud qəsəbəsində yerləşən xüsusi dövlət Əhəmiyyətli binalar Horadiz yarım stansiyasından qidalanan yeni çəkilən elektrik veriləş xətti vasitəsilə elektrik enerjisi ilə təmin olunur.